yaşayan bir ailənin daxmasından sizi salamlayıram, bizə baxan hər kəs. Amma bugün burada, bax bu ailədə olduqca vəziyyət çox pisdir. Yaşlı bir anamız burada bu daxmanın içində can verərkən, qaz sayqacına, Azərqazdan gəlib bu daxmada yaşayan anamızın qaz sayqacına baxıb və cərmələyiblər. Bax, siz bu vəziyyətdə yatan ananı görə-görə göz yummuşsunuz, siz gəlib onun qazına ştraf yazmışsınız. Cərimə eləmişsiniz ki, siz bu qədər pul ödəməsəniz, sizin qazınız bağlı qalacaq. Düzdür, anam? Düzdür, kağız vermədilər amma. Çək vermədilər. Mən də dedim, çək gəlsin, onda. Dedi, çəkdə gələcək 5-6 günə. Dedim, mən çək görməsəm, mənə pulu verə bilmərəm, heç vabşı verə bilmərəm. Amma çəki mən görməsəm, çünki televizorda baxırıq da, deyirlər adamı aldadırlar. Biz indi sayqaca da baxacaq, göstərəcəyik dostlar. Çək olsa, ondan sonra. Amma çək vermədilər mənə, getdilər. Bax, heç mi utanmadınız, heç mi sizin kişiliyiniz, namusunuz olmadı mı ki, gəlib bu daxmanın heç olmasa içinə girib baxardınız ki, siz kimi, nəyə görə cərmə eləyirsiniz? Qaz sayqacına görə. Allah, heç qonşu da mənə dedi ki, vermə pullara verdəmə, çək verməsələr sənə pul vermə olar. Bura qədər güclə çıxdım, oturdum, qonşu da oradan qışqırdı, az pul zat vermə olara. Çəkib açamı verərlərsə, onda. Balaca-balaca verirsən, tikə-tikə verirsən, necə verirsən, verirsən, amma bunlara əlbəl pul verir. Dedim, qonşu, heç məndə pul yoxdur benim. Yəni, Azərbaycan vətəndaşı göz qabağında burada xəstə canı ilə siz gəlib onu cərimələyirsiniz qaz şoçkinə görə. Ayıb olsun, çox ayıb olsun sizə. Ar olsun. Gəlin, gedək, baxaq. Bax, həmin bu şoçkinə söhbət gedir. Hansı ki, bir müddət öncə gəliblər, bax, bu daxmada yaşayan anamızı cərimə yazıblar, bax, bu gördüyünüz sayqaca görə. Bu karantinin ağır günlərində gəlib kasıb ehtiyacı olan, əlacsız qalan bir ailənin sayqacına borç yazıblar. Ki, sən işlətdiyin sayqac cərimə olmaz. Elə bir 27-si, gecə nə 27-si qoydular qızım bu rorcuki. O elə bir o adam mənə dedi ki, bu əl xərciyi ver, mən də çıxardım, verdim, dedim, bala, mənə heç olsa ştraf yazma. Amma israqa gün gələn adam dedi, 2 günə gəlib sizə kağız verəcəklər. Sənə 250 manat ştraf eləyiblər qaza görə. Qonşu çıxdana dedi, ay bala, utanmırsın, görmürsünüz bunu günün vəziyyətdə bu yaşayır. Siz bundan pul da istəyirsiniz. Dövlətlə dövlət eləmək olmasa, dövlət də bilsə mən bugün deyəm, o da mənə kömür eləyər, deyir, yazıqdır.